Təhsil saatındayıq. Təhsil saatında namizəd tələbələri, onların valideynlərini, tələbələri narahat edən bütün suallara cavab tapmağa çalışırıq. Bunun üçün də hər zaman təhsil saatına yüksək səviyyəli peşəkar təhsil üzrə ekspertləri dəvət edirik. Həmin şirkətlərin yolu ilə xaricdə təhsil alan, artıq bitirmiş və yaxud hal-hazırda təhsil alan tələbələri dəvət edirik. Hal-hazırda da qonağımız Bakı Təhsil Trening Mərkəzinin rəhbəri Şərif Salmanovdur. Xoş gördük sizi və sizin tələbələrinizdir. Onlar artıq biri birinci kursa daxil olub, düzdür, təzə qəbul olub, digər isə artıq ikinci kursdur. Təhsil alır, hər ikisi xaricdə təhsil alır. Qızımızı təqdim etmək istəyərdim mən. İsmail və Fatimə Türkiyədə, Atatürk Dövlət Universitetində təhsil alır, düzdür mü? Və bizim digər tələbəmiz, gəncimiz Əvəz Quluzadə, o da Gürcüstanda təhsil alır, neft-qaz üzrə, düzdür mü, ixtisası və ikinci kurs tələbəsidir. Şərif bəy, bu uşaqlar necə olur sizə yaxınlaşırlar? Yəni, bu proses necə baş verir? Hansı sənədlər siz onlardan tələb edirsiniz? Bax, həm də bir məqamda var, artıq avqust ayındayıq. Sizə indi müraciət edən tələbələrin nə qədər vaxtı var? Yoxsa artıq az bir müddət qalıb onların məhz xaricdə, xarici dövlətlərdə, xarici universitetlərdə ali təhsil qazanmalarına? İlk əvvəl bütün tamaşaçıları salamlayıram. Deməli, Bakı Təhsil Mərkəzi olaraq artıq 13 ildir Azərbaycan vətəndaşlarının xarici ölkələrdə, Rusiya, Gürcistan, Türkiyə və Ukraynada dövlət universitetlərində attestatla heç bir imtihan vermədən qəbulunu həyata keçiririk. Yəni, təcrübəmizi görən, təcrübəmizə inanan şəxslər müraciət edir bizə. Hər bir valideynlə, tələbə ilə individual söhbətlər aparırıq. Bizə maraqlı onların xarici ölkədə qəbul almağı deyil. Bizə maraqlı ən əsası olmalıdır ki, hər bir valideyn üçün də maraqlı olmalıdır ki, evladını təhvil verdiyi təhsil mərkəzim deyim, şirkət mi deyim, evladın oxuduğu müddətdə evladın arxasında olmalıdır. Tam universiteti bitirib, diplomunu alıb, apostol və təsdiq olunana qədər arxasında olmalıdır. Və valideynləri ən çox narahat edən birinci məsələ, yəni sizə də suallara müraciət olunur və görürsünüz ki, diplomların təsdiqi ilə bağlıdır. Çox narahat olurlar, bəli. Attestatla qəbulun qanunu olub olmamağı ilə bağlıdır. Onlara mən açıqlamam. Çünki bilirsiniz, valideynlərə qəribə gəlir də. Çünki burada belə götürək də, standart vəziyyət necədir? Valideyn uşağı 2-3 il hazırlayır, müəllim yanına göndərir, test imtihanı verir. Tutalım, ya istədiyi universitetə qəbul ola bilmir, ya balı çatmır, istədiyi fakültəyə qəbul olmur. Və ya təhzandan bal yığa bilmir. Hər bir situasiya ola bilir, subyektiv, obyektiv səbəblər. Və valideyn inanmır ki, Şərif bəy, bunu da istəyirəm, aydınlıq gətirəsiniz. O anlamır ki, bu qədər əziyyətdən sonra burada alınmayan iş müxtəlif səbəblərə görə necə olur ki, elə bir dənə attestatla siz hər dəfə sadalayırsınız ki, Gürcüstan, Rusiya, Ukrayna, Türkiyədə dövlət universitetlərində uşaqların qəbulun həyata keçirir sizin şirkət. Bu məsələdə valideynlər həqiqətən belə anlaşılmaz bir vəziyyətdə qalırlar. Deməli, ilk əvvəl onu qeyd eləmək istəyirəm ki, hər bir valideyn bilməlidir ki, xarici vətəndaş xarici ölkədə ödənişli əsaslarla təhsil alır və Bologna təhsil sisteminə əsasən xarici vətəndaşlar həmin dövlətin dövlət universitetlərində attestatla heç bir imtihan vermədən qəbul həyata keçirə bilərlər. Yəni, biz rəsmi nümayəndəlik olaraq bəzi universitetlərin, məsələn, Gürcüstanda bütün dövlət universitetlərin rəsmi nümayəndəsliyi ilə bağlı artıq neçə illərdir biz fəaliyyət göstəririk. Ukraynada Polis Akademiyasının, Xarkov Daxili İşlər Universiteti gedir, biz hamımızın tanıdığımız Polis Akademiyası deyək. Və digər universitetlər, Türkiyədə bəzi dövlət universitetlərinin, biz orada attestatla heç bir imtihan vermədən qəbul həyata keçirik. Və verilən diplomlar Azərbaycan Respublikası Təhsil Nazirliyi tərəfindən rəsmən tanınır. Deməli, Bologna təhsil sisteminə əsasən xarici vətəndaş attestatla heç bir imtihan vermədən istənilən dövlət universitetinə qəbul olar. Yəni, bu proses asan bir prosesdir. Ancaq valideyn bir şeyi, məsuliyyətini dərk eləməlidir ki, qəbul olandan sonra onun evladı alacağı diplomun təhsil nazirliyi tərəfindən tanınıb-tanınmamağından getirməli söhbət. Yəni, biz Bakı Təhsil Mərkəzi olaraq hər bir valideynlə, hər bir abituriyentlə, tələbə adı qazanmaq istəyən abituriyentlə rəsmi müqavilə bağlayırıq və rəsmi müqavilədə yataqxana ilə, valideynlərlə danışımıza görə bütün şərtlər müzakirə olunur və bizim şərtlərlə onlar razılığa gəlirsə, biz onunla rəsmi müqavilə bağlayırıq və onun diplomunun təsdiq olunması məsuliyyətini öz üzərimizə görürük. Diplomun təsdiq olunması üçün elə bir çətin prosedur yoxdur. Yəni, Nazirlər Kabinetinin təsdiq elədiyi qanuna əsasən, xarici ölkədə təhsil alan hər bir abituriyent, deməli,
qəbul olduğu ölkənin ərazisində olmalıdır. Bəli. Yəni qəbul olubsa təhsil müddəti qiyabi qəbul olubsa ildə 2 dəfə həmin ölkənin ərazisində olmalıdır, dərsə davamiyyat olmalıdır və oxuduğu dili bilməlidir. Təbii ki. Bu şərtləri biz valideynlə razılaşdıqdan sonra, yəni o məsuliyyəti biz öz üzərimizə götürürük və diplomların tanınmasında heç bir problem yoxdur. Mən istəyərdim biz elə qızımızdan, onun əslində bu sizin üçün bir həyat hekayəsidir. Çünki indiyə qədər valideynin qayğısında, ailə əhatəsində böyümüş bir gənc xanım üçün yeni bir etap başlayır həyatında. Tələbə adını qazanıb və əminəm ki, bu yaxınlarda sərhədlər də açılacaq. Bu pandemiyanın bizə yaşatdığı bütün bu çətinliklər də geridə qalacaq və siz öz təhsilinizi Türkiyədə əyani davam etdirəcəksiniz. Nədən başladı bu fikir, ideya? Əvvəla salam. Salam. Mən verilişdə gördüm, televiziya verilişində və müraciət etdim. Xoş qarşılandıq. İstədiyim fakültəyə bu il qəbul oldum. Valideynləriniz sizə dəstək oldu, yoxsa onlar düşünürdülər ki... Təbii ki, ailəmin razılığı ilə qəbul oldum. Yəni, onların fikirləri olmadı ki, birdən gəncəcik qızdır, balaca qızdır, hara gedir, niyə gedir? Yox. Yox, yəqin ki, Şərif bəy müqaviləni imzaladıqdan sonra, imza atdıqdan sonra valideynləri daha əmin olub ki, onların övladları çox etibarlı bir şirkətin qayğısı altındadır. Türkiyədə də bütün prosedurları bilirəm ki, siz həyatı keçirirsiniz. Mən üzr istəyirəm. Bakı Təhsil Trening Mərkəzi ilə müqavilə bağlayan hər bir valideyn tam əminliklə evladını bizə, bütün məsuliyyətlərini bizə verir və bütün məsuliyyəti biz daşıyırıq. Deməli, bizim öz yataqxanamızda qalır həmin tələbələr, 4 il müddətində, oxuduğu müddətdə bizim yataqxanada qalırlar və verilən diplomun təsdiqi məsuliyyətini biz ona görə öz üzərimizə götürür. Çünki biz tələbənin dərsə davamiyyətini bilirik, dərsə münasibətini, imtihanlarda necə iştirak etməsindən bağlı məlumatımız olur və bu bütün məlumatları biz valideynə ötürürük və biz tam əminliklə valideyn tam əmin ola bilər ki, onun evladı əmin əllərdədir. 13 ildir artıq biz fəaliyyət göstəririk. Yenə deyirəm, Gürcistan, Rusiya, Türkiyə, Ukraynanın dövlət universitetlərinə attestatla heç bir imtihan vermədən qəbul həyata keçiririk. Deməli, Ukraynada polis akademiyasına qəbullarımız var attestatla, hüquq fakültəsinə, qiber mühafizə ixtisasına, bir də mühafizənin təşkil ixtisasına. Türkiyədə tibb fakültəsinə, müalicə işi, stomatologiya, tibb üzrə və fiziyoterapiya ixtisasına qəbulumuz var. Beynəlxalq münasibətlər, bank işi, maliyyə kredit bu ixtisaslarımız da var. İxtisas seçimi həddindən artıq genişdir. Eyni ilə Rusiyada prezident yanında Dövlət İdarəsizliyi və Xalq Təsərrüfatı Akademiyasının rəsmi nümayəndəsi kimi orada qəbulumuz var. Deməli, yəni ki, sadəcə uşaqlar valideynlərlə birgə seçim etməlidir. Sadəcə attestatı olan hər bir abituriyent tələbə adı qazanmaq istəyirsə, xaricdə ali təhsil almaq istəyirsə, ali təhsil aldıqdan sonra 100% onun diplomunun təsdiqi qarantisi almaq istəyirsə, Bakı Təhsil Mərkəzindən müraciət etsinlər. Bizim də öz şərtlərimiz var. Yəni ki, valideynin bütün evladı üzərində olan məsuliyyət tələblər Bakı Təhsil treningə verilirsə, biz həmin tələbəni öz yataqxanamıza yerləşdiririk, fərqi yoxdur, hansı ölkədir, Türkiyə, Gürcistan və yaxud digər ölkələr. Bütün sənədləşmə işlərini həyata keçirirsiniz. Bütün sənədləşmə işləri qəbulu alırıq və valideyn tam əminliklə evladını bizə verdikdən sonra, oxuyub bitirdikdən sonra onun diplomunun təsdiqi məsələsini heç vaxt fikirləşməsin. Çünki onun evladı qanun çərçivəsində, oxuduğu müddətdə həmin ölkənin ərazisində olur, bizim yataqxanada qalır, onun dərs davamiyyətini, imtihanda olan problemlərini rəsmən həll edirik. Çünki problem nədən yaranır? Əgər tələbənin fikirləşi xaricdə oxuyan tələbənin üzərində nəzarət yoxdursa, o dərsə davamiyyətdə problemlər yaşayacaq və dərsə davamiyyət varsa artıq onun imtihanlarında problemin olması haqqında məlumat yaranır və o artıq... Bir-birinə bağlı olan səbəblərdə nəticədə negativ olur, bəli. Nəticədə gəlir, valideyn öz pullarını xərcləyir, tələbə öz illərini itirir. Adi bir sənət verilir diplom və o diplom hesabda heç kimə lazım olur. Bəli, yararsızdır. Əgər o təhsil nazirliyi tərəfindən rəsmən tanınmırsa, o diplom heç kimə, heç kəsə lazım olmamışsa. Ondan əlavə, o itirdiyi illər ərzində heç bir bilik əldə etməyibsə, məncə ən böyük problem budur. Əgər sən hansı ölkəyə üst tutursan təhsil dalınca, mütləq şəkildə təhsili var gücündən
bütün dırnaqlarınla onu elde edib qayıtmalısın. Çünki həqiqətən də bizim həyatımızda çox qısa bir müddət var ki, biz o müddəti biliklə, savadla doldurmalıyıq. O bizim təməl biliklərimiz olmalıdır. Daha sonra, təbii ki, ömrümüzün sonuna qədər öz üzərimizdə işləyirik, daha yaxşı olmağa can atırıq. Amma təməl bilikləri elde etmək üçün bizim çox az bir müddət vaxtımız var. O zamandan kifayət qədər istifadə etməliyik. Bizim digər tələbəmiz Əvəz Qulzadə. Əvəz ikinci kurs tələbəsidir. Gürcüstanda təhsil alır. Neft-qaz ixtisası üzrə. Bəxtiniz gətirdi ki, pandemiya dövrünə baxmayaraq siz 3 ayda olsa Gürcüstanda əyani təhsil əldə edə bildiniz. Bu sizin belə deyik də, ilk təcrübəniz idi və ilk birinci iliniz idi. Necə baş verdi bu? Yəni sizin ümumiyyətlə bu xaricdə təhsil almaq ideyanız, fikriniz, arzunuz hardan doğdu? Biz elə bir ki, televizora baxırdıq, ailəvi, şəhər müəllimi televizorda gördük, nömrəni götürdük və yaxınlaşdıq ofisə. Bəli. Ofisə yaxınlaşandan sonra şəhər müəllimi bizi çox istiqanlı belə qarşıladı və Gürcüstanda təhsil almağa qərar verdim, neft-qaz üzrə. Niyə o ixtisası seçdiniz əvəz? Sizə məsləhət verdilər, yoxsa özünüz istədiniz, yoxsa Şərif bəy artıq 13 ildir təcrübəsi var, sizə bir belə deyək də, məsləhət verdi, sizi yönləndirdi? Həm Azərbaycan neft ölkəsi olduğuna görə onu seçməyə belə fikirləşirdim. Daha da Şərif müəllimə məsləhət etdi, gördü ki, daha da məsləhətdir. Yəni məntiqə uyğun bir qərar qəbul etmişsiniz, düzdür? 3 ay Gürcüstanda təhsil aldınız. Nə təsirat yaratdı sizə? Orada yataqxanada qalmışsınız. O yataqxana da bilirəm ki, Bakı Təhsil Trening Mərkəzinə aid olan bir yataqxanadır. Biraz danışın, sizi dinləyirlər. Arzusunda olan uşaqlar var. Sizin dilinizdən eşitmək istəyirlər. Mən olmamışam sizin yataqxanada. Mən Gürcüstanda olmamışam. Siz danışın. Çox maraqlıdır. Yəni uşaqlarla dost, elə bir ki, dostuyduq hamımızdan. Yəni heç kəsdən ağır danışma, heç nə yox idi. Mehriban ailə ortamında, bəli. Bir ailə kimi də kimsə bir söz deyəndə hamı bir-birini həzm eləyir. Kimsə xahiş, əmir hamısında. Şəhər müəllim ora gələndə də daha çox da maraqlı olurdu. Oyunlar, gəzməklər, hər gündə gəzməyə. Yəni, Şərif müəllim bir tərəfdən sizin təhsil prosesinizi nəzarət edir, düzdür. Digər tərəfdən də əyləncənizi də belə görürəm ki, reallaşdırır. Çox doğru seçim eləmişsiniz. Bakı Təhsil Trening Mərkəzi ikisi bir arada. Həm sizə təhsil verir, həm də dünya görüşünüzü artır. Şərif müəllim, uşaqlar sizə müraciət edirlər Şərif müəllim deyə. Rək, bu da məncə çox gözəl bir nəticədir, çünki uşaqların həyat yolunda da bir müəllimliyi edirsiniz, onlara yəqin ki, səhv addım atmaqdan çəkindirirsiniz, doğru yola istiqamətləndirirsiniz. İxtisas seçimində onlara necə dəstək olursunuz? Bilirsiniz, müraciət əsasən valideynlər evladlarınla bizim ofisə yaxınlaşanda, yəni valideyn həmişə istəyir ki, evladı yaxşı ixtisasda oxusun, prestij universitetlərdə oxusun. Ancaq valideyn fikirləşmir ki, onun evladı o universitetə oxuyub sona kimi diplom ala biləcəkmi? Yəni, bu mövzuda bizim bu səhvkidə söhbətlərimiz olur. Gəldi ki, yataqxanada tələbə-müəllim münasibətində bizim çox gözəl dostluq münasibətimiz var hər bir tələbə ilə. Əlbəttə ki, ora gestopo deyil. İstədiyi vaxt onlar limitsiz qidalanmaya şərtimiz var orada yataqxanada. Amma qayda qanun var. Qayda qanunu, bəli, limitsiz qidalanmadı. Sonra gəzintilərlə bağlı, yəni bir yerdə həmişə çıxırıq, gəzirik. Şəhərlə tanış oluruq, universitetə gedirik bir yerdə. Yəni, sırf dost münasibəti. Yenə deyirəm, valideynlər tam əmin olsunlar ki, Bakı Təhsil Trening Mərkəzindən bağlanan müqavilə bağlanıbsa, onun evladı bizim vasitəmizlə hər hansısa bir xarici dövlətdə ali təhsil alırsa, biz onun ali təhsil alıb bitdikdən sonra diplomunu həmin ölkənin ərazisində apostolunu həyata keçiririk və təhsil nazirində diplomu rəsmən tanınmasının məsuliyyətini daşıyırıq. O məsuliyyəti ona görə biz daşıyırıq ki, biz bilirik həmin tələbə qanun çərçivəsində, təhsil nazirinin tələb etdiyi qanunlar çərçivəsində həmin ölkənin ərazisində olublar, vaxtında oxuduğu dilləri bilirlər və diplomun təhsilində heç bir problem yaranmır. Və valideyn üçün, evladı xaricdə təhsil alan valideyn ilk növbədə həmin diplomun Azərbaycan Respublikası Təhsil Nazirliyi tərəfindən tanınmasını fikirləşməlidir. Diplomum Azərbaycan Respublikası Təhsil Nazirliyi tərəfindən təsdiqi üçün bilirəm ki, müəyyən bir prosedur var. O proseduru gənclər özü həyata keçirə bilir, yoxsa siz bu məsələdə də onlara kömək edirsiniz? Yəni, siz bunlar gənclər 17-18 yaşında
abituriyent olurlar, tələb adı qazanırlar. Bunlar xarici dövlətə gedirlər, azadlığa çıxırlar, belə deyək. Dünya görüşü tamam fərqli olur. Dünya görüşü tamam fərqlənir. Hər bir tələbənin üzərində nəzarət olmasa, o tələbə sonuna qədər universitet oxuyub bitirməyə çox çətindir. Yəni, 5% nəticə alınır. Məsuliyyətli uşaqlar olur ki, özləri belə deyək də, əzimkarlıq göstərib təhsil alırlar. Ancaq biz Bakı Təhsil Trening Mərkəzi olaraq, yəni, hər bir tələbə bizim yataqxanamızda qalmalıdır oxuduğu müddətdə. Yəni, şərtlərimizdən ən birincisi odur. Ona görə ki, həmin tələbənin üzərində bizim yanımızda qalan tələbəyə biz nəzarət edə bilirik. Onun dərsə davamiyyətidir, müəllimlərlə olan münasibətidir. Əgər problem varsa, o problemi dərhal yerində həll eləməyə bilirik, yəni imtihanla bağlı. Çünki, deməli, tələbə vaxtı-vaxtında dərsə getməsə, onun imtihanında sesiya vaxtı mütləq şəkildə problem olacaq. Və problem ondan yaranır. Sonra oxuduğu dilə qarşı münasibəti. Yəni, yenə deyilən, Bakı Təhsil Trening Mərkəzi olaraq Gürcistan, Rusiya, Ukrayna və Türkiyənin dövlət universitetlərinə atistatla qəbul həyata keçirik, heç bir imtihan vermədən. Verilən diplomlar Azərbaycan Respublikası Təhsil Naziri tərəfindən rəsmən tanınır. Bunu aramızda bağladığımız müqavilədə məsuliyyət olaraq özlərimizə götürürük və abituriyentin oxuduğu müddətdə deməli, hərbi çağırışdan azad olur. Tək qəbulumuz bakalavr pilləsində deyil, magistratura, rezidentura və doktorantura pilləsində qəbullarımız var. İkinci təhsil üçün də müraciət edə bilərlər. İkinci təhsil üçün də müraciət edə bilərlər. Sadəcə, deməli, bakalavr təhsili üçün attestat və şəxsiyyət vəsiqəsi yetərlidir. Ölkələr üzrə dəyişir sənədlərin yığılması. Biz müraciət edin. Tələblər müxtəlifdir. Tələblər müxtəlifdir. Müraciət edin. Yerlər məhduddur. Bütün demək olar ki, istədiyiniz ixtisas üzrə qəbullarımız var. Əyani və qiyabi. Sonda mən istəyərdim, siz çox vacib bir mesajı çatdırasınız. Bildiyim qədər şəhid ailələri və qazi ailələri üçün xüsusi bir indirim kampaniyanız var. Biz keçən ildən şəhid ailələri və qazi ailələrinə, yəni şəhid ailələrinə tam pulsuz, yalnız və yalnız illik təhsil haqlarını, universitetin illik təhsil haqlarını ödəməklə xidmət haqqı pulsuz qəbul həyata keçiririk. Ürəkləri istədiyi universitetə, ürəkləri istədiyi ölkədə. Qazi ailələrinə, yəni müəyyən bir endirimimiz var. O endirim də 50%-ə qədərdir. Yəni müraciət etsinlər. Biz borcumuzdur ən azı ki, şəhid ailələri və qazi evladları onların gələcəkdə ali təhsil alması üçün hər bir vətəndaş olaraq biz də əlimizdən gələn köməkliyi əsirgəməməliyik və bu bizim ən azı borcu, mənəvi borcumuzdur ki, onların evladlarını xarici ölkələrdə ali təhsil alması üçün biz istənilən yardımı etməyə hazırıq. Yəni, bu bizim artıq ikinci ildir ki, bu kampaniyamız davam edir. İnşallah nə qədər dünya durduqca da davam etsin. Mən bunu sizin şirkətinizə arzu edirəm. Bakı Təhsil Mərkəzi nə qədər var? Biz o qədər şəhid ailələrinə və qazi ailələrinə, şəhid ailələr tam pulsuz, yəni 1 manat əlavə rüsum ödəmədən övladları ali təhsil ala bilər. Yalnız və yalnız universitetin illik təhsil haqqını ödəməli. Təşəkkür edirəm gəldiyiniz üçün. Təşəkkür edirəm bu böyük məsuliyyəti üzərinizə götürdüyünüz üçün. Ümid edirəm ki, daha böyük uğurlarla yenidən təhsil saatında görüşəcəyik. Təşəkkür edirəm. Təhsil saatındayıq. Qonağımız isə Marmara Qrup Təhsil Mərkəzinin baş mütəxəssisi Həsən Qarayevdir. Salam, xoş gördük sizi. Salam, ərvatınız xeyir olsun. Çox məsuliyyətli, belə deyək, həyəcanlı dövr yaşayırıq. Yay fəsli ancaq tətildən ibarət deyil. İmtihan verən tələbələr var, imtihan verən abituriyentlər var. Abituriyentlərlə bərabər həyəcan keçirən, bəlkə də daha çox həyəcan keçirən valideynlər var, müəllimlər var və bəzi tələbələr əvvəlcədən çox məntiqli, çox məqsəd yönlü seçimlər edirlər və onlar vətənlərində deyil, xaricdə təhsil almağa üstünlük verirlər. Tələbələrlə daha çox siz ünsiyyətdə olursunuz, onların fikirlərini, arzularını, məqsədlərini daha çox siz bilirsiniz. Nə ilə əlaqədardır? İlk öncə hər kəsi salamlayıram, ekran qarşısında bizi izləyən tamaşaçıları, valideynləri, abituriyentləri. Həyəcanlı artıq bizim hər kəlməmizə diqqət edirlər ki, nə məsləhət görəcəklər, yığdığımız nəticə necə olacaq və ya dediyiniz kimi tələbələr və abituriyentlər, valideynlər öncədən məqsədlər olur ki, məsələn, Türkiyədə tanıyıram 6-7-ci sinifdən məqsədlər bu olurlar ki, onlar mütləq xaricdə təhsil almaq üçün. Xaricdə təhsil almaq üçün müxtəlif qəbul qaydaları var ki, bunlardan birisi SAT-dir, YÖS-dür və attestatla qəbuldur ki, tələbələr öz kapasitələrinə uyğun artıq
proqram tərtib edirlər özləri üçün. Ya SAT-yə, ya YÖS-ə və ya hazırlaşmalar 11 illik təhsili bitirdikdən sonra aldıqları orta məktəbin 11 il attestatları ilə bizlərə müraciət edərək Türkiyədə, Ukraynada, Polşada və bir çox Avropa ölkəsində bu qəbul qaydası var ki, müraciət edib qəbul tələbə adını qazanırlar. Tələbələrin əsas məqsədləri, biz onu məsləhət görürük ki, ilk öncə hansı ixtisasda, hansı peşədə təhsil ala bilmələrini seçim etmələri gərəkir. Daha sonra bu ixtisasın, deyəlim ki, Azərbaycanda Dövlət İmtihan Mərkəzinin baraj keçid balı qoyduğu bal nə qədərdir? Bunun üçün doğru bir plan hazırlaması gərəkir, doğru müəllim yanına, doğru kursa getməsi gərəkir, doğru hazırlaşma etməsi gərəkir. Bəzən tələbələr həddindən artıq stres yaşayırlar ki, nəticə axırda uğursuz olur. Bəzi tələbələr həddindən artıq çox çalışırlar ki, bu da ziyandır. Yorulurlar imtihana, da bəli, sonra imtihan zamanı effektiv mənim tələbə, mənim tələbələrimdən bir dənəsi, az da qeydiyyatdan keçirəm. Bir tələbəm imtihan ertesi, yəni bir gün öncədən o qədər hazırlaşıb, çalışıb, artıq yuxusuzluqdan imtihana girdiyi zaman beyin kilitləşib və nəticə uğursuz oldu ki, amma tələbə həqiqətən kifayət qədər məntiqli, savadlı və təhsil məqsədi olan tələbələrimizdən birisidir ki, o da bizə müraciət edərək biz onun təhsil həyatının yarımçıq qalmaması üçün əlimizdən gələn dəstəyi göstəririk. Yeri gəlmişkən çox istəyərdim ki, Marmara Qrup təhsil mərkəzi haqqında məlumat verərdiniz. Çünki belə deyək də, bugün Bakıda, Azərbaycanda bu kimi xidmətləri göstərən bir sıra şirkətlər var və onlar müxtəlif yönümlü, müxtəlif istiqamətli xidmətlər təqdim edirlər. Sizin xidmətləriniz barədə, sizin təhsil mərkəziniz haqqında işitmək istəyərdik. İlk öncə onu vurğuyum ki, artıq Marmara Qrup 2011-ci ildən təhsil sahəsində fəaliyyət göstərən Azərbaycanın ən böyük təhsil mərkəzlərindən birisi. Artıq bu sahə ilə maraqlanan, xaricdə təhsil, ümumiyyətlə təhsil sahəsində maraqlanan şəxslər illa bizim adımızı haradasa eşidib duyubdular. Yəni Marmara Qrup abituriyentlərə, tələbələrə yad olan bir brend deyil. Təbii ki, 2011-dən fəaliyyət göstəririk. Ən əsası, ən önəmlisi, rəsmi dövlət qeydiyyatına alınmış təhsil mərkəziyik və bütün kadrlarımız, yəni mütəxəssislərimiz xaricdə təhsil almış kadrlarda, mütəxəssislərdən ibarət. Yəni biz özümüz tələbəyə nə isə tövsiyə edərkən, mənim özüm də Türkiyə təhsiliyəm, nə isə tövsiyə edərkən özümüzün təcrübələrimizdən, yaşadığımız o keçdiyimiz yolu baz alaraq, əsas alaraq tələbələrimizə, abituriyentlərimizə tövsiyələr edirik. Əsas məqsədimiz, məqsədi olan, təhsil almaq istəyən tələbələrin keyfiyyətli, güvənli və etibarlı bir şəkildə universitetlərə qəbul və qeydiyyat, qarşılanmaq, qalacaq yerlərində dəstək göstərməkdir abituriyentlərimizə. Belə deyək də, sizin şirkətə gələndə biz xaricdə təhsil almış yüksək peşəkarlı kadrların barıt nümunəsini görürük. Təbii ki, təcrübəli. Təcrübəli və onların təbii ki, dedikləri əsaslıdır və bundan mütləq belə deyək də, bu məsləhətlərdən yararlanmaq lazımdır. Mən bir daha bir valideyn kimi, mən özüm də valideynəm, ona görə də valideynlərin içində olan həyəcanı, qorxunu, bütün o hissləri çox gözəl anlayıram. Çünki bir neçə ildən sonra sizin həyəcanlı məqamlarınızı mən də yaşayacağım. Amma bir daha borc bilirəm özümə bunu deyim ki, bu təsəlli deyil. Təsəlli deyil, qətiyyən bunu təsəlli kimi də qəbul etməyin. Mənə görə ən vacibi bizim övladların canının sağ olmağıdır. Onların psixoloji durumunun sabit olmağıdır. Ola bilər uşaqlar imtihanlar zamanı hansısa stresdən, həyəcandan, çünki hamı eyni deyil və hamıdan eyni şeyi tələb etmək mümkün deyil. Onlar daha pis nəticə əldə edə bilərlər və yaxud seçdikləri fakültəyə lazım olan keçid balını yığa ola bilsin ki, yığmasın. Burada amma qorxulu heç nə yoxdur. O uşaqlara təzyiq göstərmək lazım deyil. Əksinə, bir valideyn kimi onların yanında olmalıyıq. Halbuki həmin fakültələri xarici universitetlər də təklif edir və uşaqlar attestatla həmin fakültələrə xaricdə gedib təhsil ala bilərlər. Bunun üçün də bir sıra şirkətlər var ki, həmin bu prosesləri daha asan surətdə həyata keçirirlər. Bir daha Marmara Qrup təhsil mərkəzi barədə məlumat verdi bizə Həsən müəllim və digər sualları da ünvanlamaq istəyirəm. Baxın, bugün bildiyim qədər bizim gənclər daha çox Türkiyə universitetlərinə həvəs göstərirlər. Təbii ki, Türkiyə bizim can qardaşımızdır. Biz eyni soy, eyni dil, eyni mədəniyyət, eyni mental düşüncəni daşıyırıq. Bu bəlli bir şeydir. İkinci hamıya məlum olan fakt odur ki, Türkiyə universitetləri kifayət qədər yüksək təhsil təqdim edir. Uşaqlarımız Türkiyə universitetlərinə üst tutanda ən çox hansı fakültələri seçirlər? Və o fakültələri seçəndə hansı bir çətinliklə qarşılaşırlarmı?
Çox doğru bir sualdır ki, hal-hazırda valideynlərin və tələbələrin, abituriyentlərin ən maraqlandığı suallardan birisidir ki, niyə məhz Türkiyədə təhsili seçməlidir valideyn və ya tələbə, abituriyent? Çünki kültürəl yaxınlıq, qardaşlıq münasibəti, yaşam xərclərinin daha uyğun olması, yəni hər anlamda özlərini evlərində kimi hiss edirlər. Yəni xarici bir ölkədə hiss etmir tələbə. Yaxındır belə deyək. Təbii ki, həm də coğrafi olaraq yaxın bir qonşu bir ölkəmizdir, qardaş ölkəmizdir. Əlavə olaraq bizim məsəl ödənişsiz konsultasiyalarımız var ki, tələbələr, abituriyentlər, valideynlər yaxınlaşdıqları zaman biz ilk öncə nəyi dəqiqləşdirir ki, tələbə humanitar elmlərə daha yaxındır, dəqiq elmlərə daha yaxındır. Yəni bu tələbə kör-köranə bir şəkildə hər hansısa bir prestijli bir ixtisas seçməsin. Çünki bu ixtisas seçdikdən sonra artıq biz qəbul qeydəşlərini həyata keçiririk. Bu təhsil aldığı müddətdə yəni çətin olmasın, öhdəsindən gələ biləcəyi bir ixtisası seçsin. Valideynin və yəni yaxınlarının təkidi ilə deyəlim ki, hər hansı bir kompüter mühəndisi ixtisasını təklif edirlər ki, bəli, hal-hazırda kifayət qədər prestijli bir ixtisasdır, amma o tələbənin kapasitəsi ona uyğun deyil. Yəni, məcbur o tələbə ona imkan vermir. Potensialına uyğun bir ixtisas tövsiyəsi edirik ki, tələbə yəni müzakirə etdiyimiz zaman artıq illərlə də bu işi görür ki, artıq təxmin edirik bu tələbə hansı ixtisasda daha yaxşı təhsil ala bilər. Tələbənin həvəs, maraq və bilik bacarıqları nəyə uyğundur ki, bu ixtisasları təklif edirik ki, top ixtisaslardan bəziləri mən sayım ki, tələbələr əsasən bu ixtisasları tərcih edirlər ki, bunlar mühəndislik ixtisaslarıdır, iqtisadiyyat, idarə etmə, beynəlxalq əlaqələr, ən əsası turizm hal-hazırda kifayət qədər tələb olunan istiqamətlərdəndir. Da kompüter mühəndisliyi ola bilər, inşaat mühəndisliyi ola bilər, yəni müxtəlif ticarət ola bilər, logistika ola bilər, müxtəlif bu tip ixtisaslara hal-hazırda kifayət qədər tələbat və həm iş anlamında tələbat var, həm də bizim abituriyentlərimiz də maraq göstərirlər bu ixtisaslara. Əslində, sevindirici məqamdır ki, sizin səsləndirdiyiniz siyahıda biz artıq Azərbaycan belə deyək, mentallığı üçün orta statistik olan fakültələri eşitmədik. Çünki daha çox belə bir hardasa 20 il əvvəl hüquqşünaslıq idi, müəllimlik idi, sonra yəqin ki, biraz həkimlik var idi və bununla da seçim belə deyək də bitirdi. 3-4 ixtisas, yəni bizim mental cəmiyyət üçün ixtisas zənginliyi çeşidli həddindən çoxdur. Yəni tələbə məqsədli bir şəkildə gələn tələbələrimiz də var ki, hüquqşünas olmaq istəyirəm və ya deyəlim ki, hər hansı bir spesifik ixtisaslar var ki, istədiyi ixtisasla seçim edə bilər. Amma qərarsız qalan valideynlərə, abituriyentlərə biz dəstək göstəririk. Tələbə gəlir, nəticəsi deyəlim ki, burdan keçid balını yığıb da Dövlət İmtahan Mərkəzindən, amma o qədər də ürəyə çan deyil. Hər hansısa bir, deyəlim ki, örnək olaraq, dinşünaslıq ixtisasına qəbul olur. Valideyn və tələbə qərarsızdırlar. İstəmədiyim bir ixtisasa burada qəbul olunmu, yoxsa imtahansız Türkiyəyə gedib istədiyim ixtisasda təhsil ala bilərəmmi? Bu fürsəti də yaradırıq. Yəni tələbələr məcbur hər hansı bir ixtisasa Azərbaycanda qəbul olurlarsa məcbur deyillər o ixtisasda oxusunlar. Öz istədikləri, gələcəkləri üçün bəli. Bu həyatın belə deyək, dönüş nöqtəsidir. Düzgün peşə seçdiyin halda daha sonra o peşə ilə ömrün boyu yaşamalısan. Təbii ki. Daha bir maraqlı məqam ondan ibarətdir ki, vaxtaşırı biz xaricdə əldə olunan diplomların, universitetlərin Azərbaycanda təsdiq olunmaması barədə neqativ xəbərlər alırıq. Təbii ki, burada tələbənin də günahı olur, valideynin də günahı olur və digər məqamlar da olur. İstəyərdik qısa bu barədə məlumat verərdiniz və diplomun Azərbaycanda Təhsil Nazirliyi tərəfindən təsdiqini hansı prosedurlardan ibarətdir? Demək, fərqi yoxdur. SAT imtahan nəticəsi ilə gedən tələbədə, imtahan nəticəsi olmadan attestatla gedən tələbədə mütləq şəkildə aldığı diplomu Azərbaycanda Nazirlər Kabinetinin qoyduğu müvafiq qaydalar çərçivəsində təsdiqlətməsi gərəkir. Bunun üçün ilk öncə təhsil aldığı müddətə təhsil aldığı ölkə ərazisində olması gərəkir. Təhsil aldığı dili bilməsi, öz ixtisası haqqında müəyyən bir bilik və bacarıqların olması gərəkir. Bu qaydaları yerinə yetirdikdən sonra diplomu aldığı ölkədə apostil mühürlə leqallaşdırır, daha sonra gəlir notariat qaydada Azərbaycan dilinə tərcümə təsdiq edir və təhsildə keyfiyyətə nəzarət agentliyi var ki, bu idarə sırf bu diplomu təsdiq işləri ilə məşğul olan bir qurumdur. Elektron formada müraciət edir, 250 manat dövlət rüsumu var ki, bank vasitəsilə ödəniş edir, çeki də skan edib yükləyir sisteminə. Çox rahatlıqla diplom təsdiqlənir. Diplom hansı hallarda təsdiqlənmir? Qeyri-qanunlu bir müdaxilə olduğu zaman, yəni bizim rahat bir də desək, ödəniş edib diplom aldığı zaman, təhsil aldığı ölkəyə getmir, təhsil aldığı dili bilmir. Ümumiyyətcə, yəni qeyri-qanunudur. Yəni proses ən başından ən sonuna qədər qanunsuzluqdur ki, bu zaman təbii ki, Təhsil Nazirimiz təəssüf ki, diplomu təsdiqləmir. Yəni əksində çox düzgün bir şeydir, çünki kiminsə haqqına giriləcək o zaman. Çünki əziyyət çəkib təhsil alan, bilmirəm, gecə yatmayan, imtahanlara hazırlaşan bir tələbə ilə və yaxud da heç nə etməyib
həmin belə deyək də ödəniş edib diploma alır. Bəli, dırnaqarası tələbənin diplomunun tanınması ən azından haqsızlıq olardı. Bir məqamı da istəyərdim dəqiqləşdirim. Bu diplomun Azərbaycanda tanınması üçün uşaqlara dəstək olursunuzmu? Təbii ki. Ola bilsin ki, onlar olur da pansa proseduru doğru həyata keçirə bilməsin, nəyisə səhv eləsin. Çünki bu mümkündür. İlla bir yerdə səhv edirlər, nəyisə doğru anlamırlar ki, bunlar həyatlarında ilk dəfədir. Tələb olurlar, məzun olurlar və ilk dəfə bu diplomun təsdiq qaydası ilə tanış olurlar ki, bizim mərkəzimizə müraciət edirlər. Diplomun təsdiq qaydaları tək-tək izah olunur, başa salınır, yol göstərir. Çünki mənim özüm də artıq bu diplomu təsdiqlətmişəm. Diplomun təsdiqi zamanı iki dənə şəhadətnamə təqdim olur ki, birisi diplomun təsdiq olunması, yəni ekvivalentliyinə dairdir. Digəri isə növbəti təhsil pilləsində, yəni magistratura pilləsində tələbənin Azərbaycanda da istəsə təhsilini davam etdirə bilər. Yəni atestatla imtahansız gedən tələbələrin də diplomları heç bir problem olmadan, yəni tələbə özü hər hansı bir qanunsuzluq etmədiyi təqdirdə heç bir problem olmadan diplomlar Azərbaycanda Təhsil Nazirliyimiz tərəfindən rəsmi şəkildə təsdiqlənir. Çox vacib məqamdır. İkinci vacib məqam ondan ibarətdir ki, namizədlərdən hansı sənədlər tələb olunur? Valideynlərin gözünü qorxudan ən böyük problemlərdən birisi sənədləşmə. Bəli. Yəni bizim cəmiyyətimizdə belə bir fobiya var ki, sanki çox sənəd istənir. Xeyr, sadəcə 3-4 sənədlə, foto şəkildir, şəxsiyyət vəsiqəsidir, atestat 9-10-11-cisinin qiymət cədvəli, transkript dediyimiz sənəti toplayaraq, yaxınlaşıb, qeydiyyatdan keçərək tələbə adını qazana bilirlər. Çox asan, təkrar edirəm, atestat, şəxsiyyət vəsiqəsi, foto şəkil, 9-10-11-cinin qiymət cədvəli. Bu qiymət cədvəlini hazır blanklar formasında bizim ofisdə də var, yaxınlaşıb əldə edə bilərlər və ya orta məktəbdən də yaxınlaşıb qiymət cədvəllərini ala bilərlər. Türkiyəyə üz tutan tələbələrimiz, təbii ki, onları bu sualda narahat edir ki, onların təhsil ödənişindən başqa digər xərcləri nə olacaq? Və bu təqribən nə qədər olacaq? Yataqxana xərci deyək ki, valideyn əsas istəyir övladı yataqxanada nəzarətlə yaşasın orada təhsil aldığı müddətdə 120-150 manat civarı şəhərdən şəhərə görə dəyişə bilir bu yataqxana xərci. Yataqxanaların ən böyük özəlliklərindən, avantajlarından birisi yataqxana giriş-çıxış nəzarətinin olması, kamera sistemi ilə təchiz olunur. Gündə 2 dəfə qidalanma yataqxana ödənişinin içərisinə daxildir. Kommunal xərclər, təmizlik, internet, tələbələr üçün bütün şərait yaradılır və o yataqxananın təşkilatçılığı da biz tərəfindən həyata keçirilir. Marmara qrupun xidmətlərinə daxil olan ən başından təməl sənədlərin türk dilinə tərcümə təsdiqəsindən başlayır. Daha sonra qəbul, qeydiyyat, qarşılanma, tələbələrin qrup şəklində bizim şirkətin nümayəndəsi ilə bərabər təhsil alacağı şəhərə aparılması, yataqxana yerləşdirilməsi, universitetlə tanışdıq, yəni A-dan Z-yə dediyimiz bütün xidmətləri biz tələbələrimizə, valideynlərimizə təklif edirik. Yəni valideyn rahatlıqla övladını sizə əmanət eləyir. Təbii ki. Sənədləri ilə bir yerdə, onun gələcək həyatı ilə bir yerdə və bütün məsələləri, bütün çətinlikləri siz aradan qaldırırsınız. Bu həqiqətən də alqışlanan bir məqamdır. Türkiyədə hansı universitetlərlə əməkdaşlıq edirsiniz? Türkiyənin müxtəlif şəhərlərində yerləşən dövlət və özəl universitetlərlə rəsmi əməkdaşlıq edirik. Yəni bu əməkdaşlıq çərçivəsində zaten tələbələrimizin imtahansız qəbulları həyata keçirilir. Bu örnək olaraq Eskişehiri, İzmiri, Mersini, Konyanı, Ankaranı, yəni digər əyalət şəhərlərini saya bilərik ki, bu şəhərlərdə yerləşən dövlət universitetləri ilə İstanbulda, Ankarada yerləşən əsasən özəl universitetlərlə əməkdaşlıq edirik. Onu vurğulayım ki, bəzən digər üzr istəyirəm ifadəmi görə, dələduz şirkətlər var ki, İstanbulda tələbələrimizə atestatla təhsil vəd edirlər dövlət universitetlərinə. Qəti şəkildə etibar etməsinlər. İstanbulun heç bir dövlət universitetində atestatla imtahansız təhsil yoxdur. Sadəcə YÖS və ya SAT imtahan nəticəsi mütləq şəkildə tələb olunur. Bəzi hal-hazırda, yəni tələbat olduğu bir zaman aldadırlar. Hisslərindən istifadə edərək, bəli, belə bir... İstanbul ətrafında, Ankara ətrafında, digər bölgə şəhərlərində bu mümkündür. Yəni İstanbulda atestatla təhsil təəssüf ki, mümkün deyil. Çox vacib məlumatı bildirdiniz. Valideynlər bir daha diqqətli olsunlar ki, İstanbulda yerləşən dövlət universitetlərinə atestatla qəbul mümkün deyil. Əgər kimsə sizə, övladınıza bunu vəd edirsə, bilin ki, bu sonu heç də yaxşı bitməyəcək. Təhsil mütəxəssisi kimi Türkiyədə təhsil almaq istəyən gənclərimizə nə məsləhət görürsünüz? Məqsədlərindən, istəklərindən vaz keçməsinlər. Yəni müəyyən səbəblər ola bilər ki, hər hansı ekonomik bir problem ola bilər. Valideyn qorxur tələbəsi gedəcək, yəni övladı gedib öhdəsindən gələ biləcək, gələ bilməyəcək. Sənədləşdirmədir, orada yaşam xərclərdir, təhsil ala biləcək, ala bilməyəcək. Bu qorxularını ilk öncə yenmələri gərəkdir. Məqsədlərindən
dönməsinlər. Türkiye'de təhsil kifayət qədər prestijli, tövsiyə olunan və kifayət qədər yaxşı tədris bir metodika seçilir. Hər tələbəyə müəllim individual söhbət aparır, onun başa düşmədiyi mövzunu təkrar-təkrar izah edirlər və tələbənin şəxsi inkişafına çox böyük töhfələr verir. Yəni bir tələbə sadəcə təhsillə dönmür. Dünyanın müxtəlif ölkələrindən təhsil alan, yəni təhsil üçün gələn tələbələr olur ki, onların öz ölkələrindən gətirdikləri mədəniyyətlər, kültürdən də nəsə götürmək olur. Şəxsi inkişafa çox şey qatmaq olur. Bunun üçün xaricdə təhsil almaq, bu mənim şəxsi düşüncəmdir ki, hər zaman bir avantaj, bir üstünlükdür. Səmimi olsaq, siz də hər hansı bir şirkət, hər hansı bir idarə müdürü və ya vəzifəsində çalışsanız, işə götürdüyünüz zaman təbii ki, sizin də əsas məqsədiniz keyfiyyətli, dünya görüşü yüksək olan, komanda ilə çalışmağı bacaran və yüksək keyfiyyətli təhsil almış, şəxsi inkişafı yüksək olan bir işçi götürərsiniz. Bu təbii ki, bütün Azərbaycanda da hər kəs də işə götürdüyü zaman hal-hazırda intervyu ilə, yəni müsahibə ilə işə götürürlər ki, hər hansı bir müsbət keyfiyyət axtarırlar o namizəddə. Yəni niyə mən səni işə götürüm? Çünki hal-hazırda günümüzdə rəqabət kifayət qədər yüksəkdir. Onun üçün xaricdə təhsil almaq hər zaman üstünlük, avantaj və tövsiyə olunandır. Belə başa düşdüm ki, daha doğrusu bunu çoxdan başa düşmüşük, bir daha təsdiq edirəm ki, xaricdə təhsil alan gənclərimiz 1-0 digərlərindən öndədir. Əziz valideynlər, övladlarınıza ilk növbədə inanın. Düşünürəm ki, mümkün olmayan heç bir şey yoxdur bu dünyada və övladlarımızın qanad açıb öz arzularına doğru uçmasına biz yalnız dəstək olmalıyıq. İlk növbədə isə bu dəstək yüksək səviyyəli təhsildən başlayır.